Ayrılıktan sonra necə acıq verim, necə onu özümə qaytarım, necə ona hiss elətdirim ki, mən onu hələ də gözləyirəm, ya da ki, əksinə, mənim vəbşə ümumiyyətlə vecimə deyil. Ayrılıq bu müəyyən qədər belə maskaların cırılma dövrüdür. Çünki burada artıq biz başlayırıq iç üzlər görmək. Əgər insan manipulativdirsə, bunlar da üzə çıxır və nə edə bilərik ki, biz başı yuxarı qalaq və özümüzü itirməyək bu dönəmdə. Çünki bu dönəm çox emosional bir dönümdür. Egomuz qırılır, çünki tam bilmirəm, ayrıldıq. Tam o bizi attı ya da ki hansısa səbəb oldu və burada ego qırılır, çünki biz istəyirik ki, insan dönsün, amma o dönmür və bu əlbəttə ki, heç kəsə xoş deyil. Hər kəs hiss etmək istəyir hər zaman ki, o istəklidir, sevimlidir və ondan o yanası yalandır. Birincisi, hansı səbəbə görə siz ayrıldınız? Bu səbəb düzələ biləcək bir səbəbdir, yoxsa düzələ bilməyəcək. Məsəl üçün, bəzən insanlar ayrılır, çünki xarakterlərdən nəsə uyğun gəlmədi. Tam qırışdılar, nəsə və daha uzaq getdilər və biz ayrılırıq. Burada əlbəttə ki, bəlkə də vaxt keçəndən sonra sən soyudun, o soyudu və yenidən danışıb bir ortama gəlmək olar. Var məsələlər, harda insanlar ayrılır, çünki ailələr, misal üçün, istəmir. Ailələr istəmir və artıq burada var üçüncü tərəfə görə 2 nəfər ayrıldı. Və bu halda biz yenidən barışaq, nəyi mən çox yerdə görürəm, çox vaxtı görürəm ki, biz yenidən barışaq, çünki biz bir-birimizi sevirik və çox vaxtı da əlbəttə ki, oğlan istəyir barışmaq, çünki mən səni sevirəm və sənsiz qalmaq istəmirəm və yenə də fərqi yoxdur, bu oğlan tərəfdir, qız tərəfdir, amma yox, qız tərəf olanda oğlanlar daha belə çəkinirlər. Oğlan tərəf olanda o yenə də istəyir barışmaq, başlayır sözlər, vədlər vermək və qızlar bilmir, mən barışım yoxsa yox. Barışmaq lazımdır yalnız o halda, əgər problem həll olundu. Ümumiyyətlə barışmaq lazımdır o halda, yalnız əgər problem həll olundu. Əgər problem həll olunmayıbsa, barışmaq mənasızdır. Çünki bu bilirsiniz, siz indi barışırsınız, çünki sizə çətindir, əziyyətlidir, yenə də o ego qırılır. İstəyirəm birlikdə olmaq, yox, birdən o mənsiz tam nəsə xəyanət edər və amma biz barışandan sonra problem olaraq qalır və burada mənə gəlir sanki uzun müddətli bir bomba, hansı ki əvvəl-axır partlayacaq. Və bu zaman artıq bir-birinə qarşı hörmət itir, artıq bu münasibət daha da pisləşir, pozulur və gəlib böyük bir faciələrə çıxır. Vay o adamların halına, kimlər sonra evləndi, çünki əslində bu halda artıq o qız ki, nə qədər əziyyət çəkdi, nə qədər özünü əksik hiss etdi və s. o çox aqressiv olmağa başlayır və yaxşı bir şeylərə bu gətirib çıxarmır. Buna görə də ayrıldıq. Əgər problem həll olunursa, biz barışırıq. Problem həll olunmursa, get öldüyün yerdə, amma barışma. Çünki əziyyət sən çəkəcəksən. Sonra ayrıldıq və nə baş verir? Gəmli statuslar, ağlaşmalar. Mən necə pisəm. Burada 2 ssenari ən çox var. Ya bu ağlamalı statuslar, ya da ki, əksinə qız prosta özünü buraxır. Gəlin hələ ki, ağlamalı statuslardan danışaq. Ağlamalı statuslar, mən pisəm, ölürəm, nə bilim, qəlblər qırıldı, mən kişisiz belə, kişilər nə bilim nə və ümumiyyətlə bunlar hamısı çox və çox
yaxşı görsənmir. Qətiyyən yaxşı görsənmir. Bütün dünya artıq bilir ki, sizdə nəsə problemlər var ya da ki, səndə nəsə problemlər var. Oğlan da baxır, bilirsiniz, bu kimlərin xoşlarına gələr? Narsistlərin, əlbəttə ki, o qidalanır ki, o hələ də məni sevir. Deməli, hər şey yaxşıdır. Narsisi qidalandırmaq istəyirsənsə, o mənim üçün orada darıxır, ölür, mənsiz, hər şey əladır. İkinci, bu nə vaxt qız mən vecimə deyil, mən getdim klublar, içki, qızlar, nəsə, hansısa gəzməklər, burada oğlanın qolu düşür ki, o qıskansın və s. Bu halda kişilərdə yalnız bir reaksiyadır ki, elə o budur. Elə yaxşı ki, biz indi ayrıldıq. Yəni, o salamat bir adam deyil. Onun abrını yığan mən idim. Onun tərbiyəsini verən mən idim. Amma belə o mənsiz də bu gündədir. Poэтому bunu da etmək acıq üçün çox və çox mənasızdır. Ən düzgün davranmaq bu ümumiyyətlə itmək, qırağa çəkinmək və və maksimum dərəcədə, prosta maksimum dərəcədə özünü məşğul etmək. Bəli, ağlayırsan, bəli, çətindir, bəli, istəyirsən o sənə zəng vursun və s. Hamımız istəyirik, hamımız bu şeydən keçmişik. Nə qədər çox məşğul olsan, o qədər də sənə rahat və, rahat, yəni sağlam şəkildə sən bu vəziyyəti keçə bilərsən. Münasibət dərhal qurmaq qətiyyən olmaz. Yalnız və yalnız nəysə öyrənmək istəyirdin, nəysə qoşulmaq istəyirdin, nəysə yazılmaq istəyirdin. Get bunları elə, get ora yazıl, get onu öyrən, nəsə bir iş gör. Ümumiyyətlə bu ayrılıq enerjisi, o çox güclü enerji. Çünki bir yerin yanır, partiya qalmışsan və həmin o enerji ilə gedib iş qurmaq, nəsə yeni bir layihə yaratmaq, bunlar çox super alınır. Kimləri uğurlu qızlara baxsan, əksəriyyəti bu qırılmış ürəklərdir. Əksəriyyəti onların o pikə qalxmaq momenti nəyə düşüb? Ayrılığa. Çünki münasibət bizdən çox böyük bir enerji alır. Və biz ora vaxt sərf edirik, enerji sərf edirik. Hamımız istəyirik ki, bizim sevgililərimiz uğurlu olsun, belə olsun, belə olsun. Bütün öz fikrimizi ora yönəldirik. Və ayrıldığımız anda prosta sən pikə qalxa bilərsən, əgər bəli ağrıyır, bəli incidir, bəli istəyirsən ağla, istəyirsən fəryad et, nə istəyirsən elə. Bu sənin şəxsi işindir və eyni zamanda sən uça bilərsən. Əmin ol. Və əgər həyat belə gətirsə ki, o qayıtdı ya da ki, siz yenidən danışdınız, nəsə, sən yenə də hər zaman başı uca olacaqsın. Çünki bəli biz ayrıldıq, amma səninlə mənim həyatım bitmədi. Sən getdin, bu demək deyil ki, mən də bitdim. Bu deməkdir ki, həyat davam edir. Bəli, səninlə daha yaxşıydı, amma sənsiz də davam edir. Və nə vaxt normal, sağlam kişi görür ki, onun həyatı normaldır, yaxşı da davam edir və nəsə maraqlıdır. Yox, mən də o həyatın bir parçası olmaq istəyirəm. Bəli, əlbəttə ki, narsistlər də burada onların yenə də bir yeri başlayır yanmağa və onlar istəyirlər bu qadını qaytarmaq, onu yenidən əzmək. Çünki qadın ondan ayrıldı, enerjisi yüksəldi və o istəyir yenidən o enerjini sormaq və qadını məhv etmək. Əgər sənin ağlın varsa, sən buna dayanacaqsan. Məncə, məndə narsistlərə aid var idi ayrıca bir video. Ya da ki, yenidən
sən qaçacaqsan onu qidalandırmağa və məhv olmağa. Bu da sənin seçimindir. Ya da ki, əgər siz barışmadınız, əgər o qayıtmadı və münasibət bərpa olunmadı, yenə də sən 6 ay keçəcək, 1 il keçəcək üstündən və sən ayılacaqsın ki, wow, mən fərqli bir insanım. Wow, mən də bəlkə əvvəllər özümə dəyər etmirdim, indi özümə dəyər edirəm. Bəlkə də özümə inanmırdım, indi özümə inanıram. Gəlirlərim az idi, indi görük hansı potensialım var. O da kim soruşur, mənim potensialım var ya, yoxdur. Hamıda potensial var. Sadəcə hər kəs onu açmır, həyata keçirmir. Çünki özünə inanmır, ya da ki tənbəllik edir, ya da ki öz potensialını prosto ona buna yönəldir. Ona buna ağıl verməklə məşğuldur. Görmürsünüz o insanları kim deyir, oy mən hamıya məsləhət verirəm, bircə özümdən başqa. No, nə vaxt sən dayandırsan hamını razı salmağa və özünə yönəltsən, sən bəlkə də çox şey bu həyatda qazana bilərsən. Biz hər zaman seçim edirik. Siz bu dəqiqə belə seçim etdiniz. Oturub nəyəsə dinləmək və maariflənmək, yoxsa oturub Instagramda prosto o videoları dayanmadan scroll etmək, ya da ki, hansısa başqa bir iş görmək. Hər kəs hər an seçim edir. Buna görə də biz də seçim edə bilərik. Necə biz öz həyatımızı yaşamaq istəyirik və kimlərə və necə öz enerjimizi sərf etmək lazımdır və etmək istəyirik. Və kim özünə enerjini yönəldir, o insanlar hər zaman bu həyatda qazanır. Baxın kişilərə, onların həyatında qadın oldu, olmadı. Onların həyatı elə öz həyatı kimi davam edir, sadəcə qadın üçün orada yer boşalır. Biz isə nə edirik? Bütün həyatı məhv oldu, mənim kişim var. Mən ərə getdim. Həyatı mən unutdum, yanımda kişi var. Sonra o kişi gedəndə sən əlbəttə ki məhv olacaqsan, əlbəttə ki həyatın da dayanacaq, bitdi həyatın. Və sonra nə edəcəksən? Ən önəmlisi odur. Mən hər bir qadına layiqli bir kişi arzu edirəm, hər bir kişiyə də layiqli bir qadın arzu edirəm. Və nalayiq insanlara əgər özümüzü layiq görürüksə, neyniyək? Sorun kimədir? Sorun bizədir. O da qızlar. Və acıq vermək istəyirsənsə kişiyə, o zaman sən sadəcə enerjimi yönəltdim öz işimə, öz layihələrimə, yox. Sən super varlı olmalısan, uğurlu olmalısan, gözəl olmalısan. Prosto hamı axıtmalıdır səndən ötürü. Onda o da baxacaq və vəsə. Amma sənə o artıq lazım olmayacaq. Acıq belə verilir. Gedib hansısa kişi qolu ilə şəkil çəkmək, klublarda gəzmək, içib lələş olmaq, ona zəng vurmaq, ya da ki ona göstərmək ki, bax, sən icazə vermədiyin yubqa geyinmişəm, sənə acıq verirəm. Bu acıq deyil, bu sadəcə gülüncdür. Acıq, yavaş sənin ağlın başında, gözəlliyin yerində, pulun cibində, özünə yetirsən, öz işin, öz gücün, öz nailiyyətlərin və istənilən bir insanı seçə bilirsən. Budur ən böyük acıq.